Bayramın mübarek Azərbaycan ordusu. Atasının üzünü görmədən, amma bir ömür boyu atasıyla fəxr edəcək şəhid evladları. Bayramımız mübarək. Əl əməyi, göz nuru evladını şəhid vermiş, amma yenə də vətən sağ olsun deyən şəhid anaları. Bayramımız mübarək. Səngərdə keşik çəkən əskər, bayramın mübarək. Silahlı qüvvələr, səni sevirik, sənə borcluyuq. Bayramın mübarək.